Salam olsun bizi izleyen değerli izleyicilerimize. Sizi yeni fəslin başlangıcı olan Novruzun 3-cü çərşənbəsindən salamlayırıq. Yel çərşənbəsində xoş gördük hər birinizi, əzizlərimiz. Xalq təqviminə uyğun olaraq, boz ayın 3-cü çərşənbəsi yel çərşənbəsidir. Bəli, el arasında bu çərşənbəyə küləkli çərşənbə və yaxud da külək oyadan çərşənbə deyirlər. İnama görə, yel baba bu çərşənbədə oyanı torpağa hərəkətə gətirir. Hətta məhz küləklər bu çərşənbədə artıq əsməyə başlayır və bu küləklər tez-tez öz yönünü, öz istiqamətini dəyişir. Bəli, bu dəyişikliklər də havanın təmizlənməsi ilə müşahidə edilir, qəbul edilir və belə bir deyim də var ki, bu dövrdə əsən küləyə vəda yeli deyilir. Bayramının 3-cü müjdəsi yel çərşənbəsidir. Bu çərşənbəyə külək oyadan çərşənbə, yerli çərşənbə də deyilir. Bilirsiniz ki, bugün əsən külək torpağa, suya, oda can vermək üçün bütün dünyanı dolaşır, onları cana gətirir. Bugün biz də yığışmışıq yel çərşənbəsində. Gəlin,
gözəl elmin aidəti olan Novruz bayramı ilə bağlı bayatları dilə gətirək, deyək, eşidək. Əzizim bülbüləm mən, boyatmış sümbüləm mən, çərşənbələr içində üçüncüyəm güləm mən. İl dolandı, gəldi yaz, bülbül satdı gülən az. Ağlım başımdan aldı, buradan gedən sərvin az. Mən aşiqəm az oldu, işvə, qəmzə, naz oldu. Şükür pərvərdicarə, qış qutardı, yaz oldu. Qış yolunu yaz kəsdi, qaranı bəyaz kəsdi. Gedi çıxdım qapıya, əlimi ayaz kəsdi. Atam anam bağ dadlı, baxca dadlı, bağ dadlı. Qış günündə yar qoynu, yaz günündə bağ dadlı. Mən aşiq səsdi haydı. Bu coşub gələn çaydı, ötən ilə son qoyan bahar sözlü bozaydı. Düzənim var, çölüm var, dənizim var, gölüm var. Bahar özün getirib, soyuq qışa ölüm var. Mən aşiq ahar oldu, səhər yox, nahar oldu. Qışın əhdini kəsən, çiçəkli bahar oldu. Günəş nurun saçıbdı, soyuq qorxub qaçıbdı. Meşələrdə, bağlarda Novruz gül açıbdı. Mən aşiqəm ayazdır, qış dərtlidir, nasazdır. Onu bu dərdə salan, qarşıdan gələn yazdır. Üzdə telə əs dedim, söz söhbətə bəs dedim. İlahi çərşənbədə tilə qarpız kəs dedim. Yorular süstə gələr, əlində püstə gələr. Novruzda hər yeni il bir heyvan üstə gələr. Dəyirmanda dən oldu, kef damağı şən oldu. Novruz bayramı gəldi, gecə gündüz tən oldu. İp yumağı səridi, təri zəhmət təridi. Havaya isti gəldi, suyun buzu əridi. Səsləndi xoruz banı, açıldı sübhün danı. İlin yaz fəsli gəldi, qızdı torpağın canı. Mən aşiqəm təpərlər, torpağa şum təpərlər. Novruzda yatan kəsin, üstünə su səpərlər. Beldən astım qəməri, suladım bağ çəməni. Novruzun nişanəsi, səmənidir, səməni. Mən aşiqəm üzülər, qara gözlər süzülər. Novruzun süfrəsinə yeddi neymət düzülər. Mən aşiq xoşa gəldi, oxudu, coşa gəldi. Sevimli bahar fəsli, Novruzla qoşa gəldi. Mən aşiqəm alışar, zəhmət çəkər, çalışar. Novruz günü gələndə küsülülər barışar. Mən aşiqəm deyərlər, badam püstə yiyərlər. Novruz günü adamlar təzə paltar geyərlər. Atı çapdım cilovla, balıq tutdum pilovla, açdım Novruz süfrəsin, bayram keçdi pilovla. Uzadağın başı var, ətəyində daşı var, Novruzun süfrəsində zəfəranlı aşı var. Mən aşiqəm oyular, həm doğranar soyular, Novruzun süfrəsinə mütləq balıq qoyular. Mən aşiqəm halı var, dəymişi var, çalı var. Novruzda gənc qızların axşam qulaq falı var. Bulaq olub axaram, üzüy sırğa taxaram. Bu bayram axşamında taleyimə baxaram. Mən aşiqəm oyarlar, deyib gülüb doyarlar. Novruz bayramı üçün yumurtalar boyarlar. Mən aşiqəm hay gedər, sular daşar, çay gedər. Novruzda nişanlıya xonça gedər, pay gedər.
Bəli, əziz tamaşaçılarımız, verilişimiz öz şən əhval-ruhiyyəsi ilə davam edir. Ancaq verilişin bu məqamında istəyirəm qonağımızı sizə təqdim edeyim. Qonağımız Hacıvar kənd tam orta məktəbi müəllimi Saydıqova Rəfiqə xanımdır. Rəfiqə xanım, xoş gördük sizi. Bayramınız, çərşənbələriniz mübarək olsun. Çox sağ olun. Hamının bayramı mübarək olsun. Novruz bayramı bilirsiniz ki, xalqımızın qədim bayramlarından biridir. Yəni, qədimlikdən bu günə qədər bu bayram qeyd olunur. Bu gündə Azərbaycanda yel çərşənbəsi qeyd olunur. Novruzun özünün ən gözəl adət-ənənələrindən biri budur ki, Novruzu tamamlayan çərşənbələrdir. Bəli, Novruzu yəni, yaxınlaşdıran da çərşənbələrdir. Bəli. Çərşənbələrimiz olmasa, yəni Novruzun bir adı da qalmır. Hər çərşənbəni də bilirik ki, Novruz üçün bir gözəlliyi vardı, adəti vardı, ənənələri vardı. Bəli. Ümumiyyətlə, Novruz bayramı Türk xalqlarının, mən deyərdim, ortaq bir yeni gün bayramı hesab bəli, olunur. Yeni yəni, Türk xalqlarının əksəriyyəti bu bayramı qeyd edir. Hər Türk xalqlarında da bu qədimdən elə, belə deyək də, yəni fərqli-fərqli şəkillərdə qeyd olunur. Azərbaycan xalqında isə demək olar ki, milli bayramlarımızın ən maraqlısı, ən mənalısı, ən gözəli və şah əsəri hesab olunur. Bəli, bayramların şahı deyirlər bu bayramı. Bəli, bu bayramların bəli. O çərşənbələrində daha da fərqli adətlərimiz var bizim. Məsələn, biz bugün Azərbaycanda yel çərşənbəsini qeyd edirik. Yel çərşənbəsi əslində Türk mifologiyasına görə yelin əsməsi təbiətin oyanışından xəbər verir və təbiətdə artıq bitkilərin oyanışından bitkilərə bir mif demək olar ki, bir işarədir. Onu da qeyd edeyim ki, Novruz bayramı demək olar ki, başlayan zaman bir ay qalmış əhali bu bayramı qeyd etməyə başlayır. Novruza hazırlıqlar başlayır, bəli. Bunlarla, qədim tarixə ümumiyyətlə malik olan bir bayramdır. Yəni, bunu biz qeyd eləməsək mümkün olmayan bir şeydir. Və yel çərşənbəsində deyək ki, özünün adətləri vardır. Məsələn, orada deyək ki, yel çərşənbəsində müəyyən sözlərlə də bağlayırlar. Məsələn, deyilə, əsən yelin qarşısında durmaq olmaz. Yəni, yel çərşənbəsinin müxtəlif adətləri var. Məsələn, orada deyək ki, qızlar yığışır, hansısa bir həyətə yığışırlar və həmin həyətdə ayaqqabı falı deyilən bir fal var. O ayaqqabı falında qızlar ayaqqabını boyunların arxasından atırlar. Əgər ayaqqabının uç tərəfi evə düşüb, arxa tərəfi yola düşərsə, deməli bu qızların ürəyində olan o niyyətlərini, nə bilim, onların arzularını həyata keçirəcəkdir. Hələ bundan sonra neçə illər keçəcək, xalqımız yenə də bu müqəddəs bayramı böyük təntənə ilə qeyd edəcək. Biz sizin yel çərşənbəsini səmimiyyətdən təbrik edirik. Novruz bayramınız, çərşənbələriniz mübarək olsun. Çox sağ olun. Buyurun, siz də təbriklərinizi çatdırın. Bu yel çərşənbəsi münasibəti ilə, ümumiyyətlə Novruz bayramı münasibəti ilə mən də xalqımızı təbrik edirəm. Bütöv Azərbaycanda ən sevinici hallardan biri budur ki, bugün Azərbaycan, bütöv Azərbaycanda bu qeyd olunur, Qarabağımızda qeyd olunur, Ağdərəmizdə qeyd olunur, Xocalımızda ən yaralı yerimiz olan Xocalı bugün bizdədir və bugün orada bizim bayramımız qeyd olunur. Xankəndində bugün bizim bayramımız, Şuşada bizim bayramımız qeyd olunur. Bu bizim üçün böyük bir fəxirdir, qürur hissidir. Və eyni zamanda Azərbaycanın tövriyi uğrunda canlarını şəhid verən, canlarını qurban eləyən, fəda eləyən oğullarımızın da qarşısında baş əyirik. Onların da ailəsində Allahdan səbir diləyirik. Qazilərimizə şəfa diləyirik ki, bu bayram onların şəfasına səbəb olsun. Ailələrinə səbir diləyirik və onların qarşısında baş əyirik ki, bizə belə bir sevinci yaşatdılar bu gün ki, yəni 30 ildən sonra Azərbaycanın bütün hər yarında Novruz bayramı, Novruz şənliyi qeyd olunur. Xalqımızı bu münasibətlə təbrik edirəm. Bəli, bayramınız mübarək olsun. Çox sağ olun. Çox sağ olun. Sevgilim.
eşitmiş her yalan geçey, ay yalan geçey, yalan geçey. Aran rakiple değecek, ay tezile tezile tezile. Yolunda canlan keçerem sevgilim, ay aziz canıma al içerem sevgilim. Yoluna güller düzerem sevgilim, ay aşkımızı ben bezerem sevgilim. Novruz bayramına salı günler qalalı, külək əsməyə başlayır. Sanki mürcülüyən külək oyanır, ətraf aləmi dolaşır, suyu və odu hərəkətə gətirir. Və bu hərəkətə gələn külək də təmizli işlərinin vaxtının çatdığını göstərir. Ümumiyyətlə, o təbiət artıq küləyin xoş nəfəsi ilə asta-asta oyanmağa başlayır. Və son gün, Naxçıvanın müxtəlif bölgələrində məhz bu çərşənbələrin qeyd olunması ilə bağlı tarixən bəzi adət-ənənələr mövcud olub. Bəli, elə bu adətlərdən biri də deyirlər ki, qış vaxtı həyətin müəyyən hissəsində bir çala qazılır. Qurumuş ağaclar da həmin o çalaya doldurulub, üstünə də bütün tullantılar əlavə olunur. Elə bundan sonra evdən çıxan tullantılar qış boyu elə həmin yerə yığılardı. Bəli, elə bu çərşənbədə, yəni yel çərşənbəsində də həmin o tullantılar oradan çıxarılıb, həyətin bir hissəsinə qoyulub orada yandırılardı. Və Songül, bütün bu işlərin cəmində, bu işlərin fonunda yavaş-yavaş bayrama hazırlıq işləri görürlər, evdə, eşikdə, həyət bacada səliqə-səhman yaradardılar. Bəli.
Qızlar, bugün yel çərşənbəsində yığışmışıq. Bilirsiniz ki, elmin gözəl adət-ənələrindən, el çələncindən atalar sözləri, deyimlər, bayatlar, tapmacalar vardır. Novruzla bağlı bayatlarımızı dedik. Gəlinində yaz fəsli ilə bağlı atalarımızın, müdürklərimizin dediyi sözlərdən dilə gətirək, bilək, öyrənək. Atalarımız deyib ki, yaz əkinçi, qış dilənçi. Qızlar, atalarımızın belə bir sözü də var ki, yazda işlər, qışda dişlər. Belə bir atalar sözü də var ki, yazda torpağı əkər, qışda ləzzətini çəkər. Atalarımız deyib ki, yazda yatar, qışda batar. Yazda görülən işin səsi qışda çıxar. Atalar deyib ki, yazda əkməsən ruzini, qış qaraldar üzünü. Atalar deyib ki, yaz gətirər, qış aparar. Atalarımız belə də deyib ki, yazın ətri, qışın çətiri. Qızlar, belə bir atalar sözü də var ki, yaz göyərtdi zəmini, unutdu dərd qəmini. Qızlar, atalarımız deyib ki, yazın yağışı, ər arvadın savaşı. Yəni, atalarımız deyib ki, yaz yağışı necə tez keçirsə, ər arvadın savaşı da elə tez keçir. Atalarımızın belə bir sözü də var ki, yazda əkər bəhəri, qışda çəkməz qəhəri. Atalarımız deyib ki, yazda işlər incələr, qışda yatıb dincələr. Atalarımız deyib ki, yazda hərəkət, qışda bərəkət. Yaz yuxudan oyandı, aləm yaşın boyandı. Qızlar, atalar deyib ki, yazda əkdi yaşılı, qışda yedi xaşılı. Yazda əkdi əkini, hazırladı çəkini. Yazda torpağı əzər, qışda evini bəzər. Songül, yel çərşənbəsi ilə bağlı bir çox rəvayətlər, tapmacalar, bayatılar var. Elə yeri gəlmişkən, yadıma düşən bayatılardan birini deyim. Dağ başında yel əsər, düşər üzə tel əsər, doğru söz tezkar eylər, qılıncdan iti kəsər. Əhməd, birində mən deyim. Deyir, yel əsdi, əsər qaldı, sərindən əsər qaldı, yar sevdim, yad apardı. Mənə dərdi sər qaldı. Xalq arasında son gül, vədə yelinə həm də ələyəz yeli deyərlər. Bir deyimə görə ələyəz yeli qalxdısa, deməli artıq yaz astanadadır. Bəli, ələyəz yelinin hansı istiqamətə əsdiyi bilinməz. Eşitməmsən mi, nənələr deyər ələyəz yelidir, hansı tərəfə əsdiyi bilinmir. Doğrudur.
gezdiğin yerleri çok dolanmışam. Eşkinin oduna gizli yanmışam. Eşkinin oduna gizli yanmışam. Artık bahar değil karlı bir kışa. Peşiman olsan da aktarma beni. Odlanıp yansan da aktarma beni. Peşiman olsan da aktarma beni. Odlanıp yansan da aktarma beni. Peşiman olsan da aktarma beni. Odlanıp yansan da aktarma beni. Sensiz dağda garip seyir dumansız sensiz. Gez dolan dünyalı gez dolan bensiz. Peşiman olsan da aktarma beni. Odlanıp yansan da aktarma beni. Peşiman olsan da aktarma beni. Odlanıp yansan da aktarma beni. Peşiman olsan da aktarma beni. Korklanıp yansan da aktarma beni. Aktarma beni. Aktarma beni. Aktarma beni. Aktarma beni. Peşiman olsan da aktarma beni. Korklanıp yansan da aktarma beni. Peşiman olsan da aktarma beni. Odlanıp yansan da aktarma beni. Kızlar, il çelencimizin bilirsiniz ki, her bir hadisesi ile bağlı, her bir məişət əşyası ile bağlı, her bir günümüzün hadiseleri ile bağlı inançları, deyimleri var. Bilirsiniz ki, müdriklerimizin, sınanmışlarımızın, nənə babalarımızın gördüklərindən, eşitdiklərindən, bildiklərindən Novruz bayramı ilə bağlı deyimlərimiz, inanclarımız da vardı. Deyirlər ki, Novruz bayramı axşamı Novruzun şəninə açılmış süfrənin künc tərəfində heç kim oturmamalıdır. Həmən gün ölmüşlərimizin ruhları da həmən süfrənin künc tərəfindən yaxınlaşıb o naz nemətlərdən dadırlar. Əgər kim süfrənin künc tərəfində otursa, ruhlar gəlib özünə yer tapmır, inciyib, küsüb gedir. İnanırlar ki, həmən gün inciyib gedən ruh da evin sahibinə qarğış tökür. Deyirlər ki, Novruzda axar suyun üstündən tullanarlar. Belə bir deyim də var ki, Novruz bayramında ağacların quru budaqları kəsilməsə, həmin ağaclar küsər, bar verməz. Belə də deyirlər ki, Novruz bayramı axşamı yandırılan tonqaldan xeyir-bərəkət istənilər. Qızlar, Novruz bayramı axşamı təziyəli adamın həyətində od yandırarlar ki, qara bayramdan çıxarsınlar. Qızlar, belə bir inanc var ki, Novruz bayramı tonqalına yaş ağac atmazlar. Yaş ağacın qarğışı tutar deyərlər. Qızlar, deyirlər ki, Novruz bayramında evində olmayan 7 il evində olmaz. Qızlar, belə də bir deyim var ki, bayram axşamı üzərlik yandırıb ev eşiyi dolandırarlar ki, evdə salamatçılıq olsun. Qızlar, belə bir inanc da var ki, Novruz bayramında nişanlı qızlara göndərilən bayram payına acılıq gətirən nəsələlər qoymazlar ki, gəlin gələndən sonra acı dil olmasın. Qızlar, belə bir inanc da var ki, deyirlər ki, asılqanda ərlə arvadın paltarı bir-birinin üstünə düşsə, sahibləri də şərə düşər. Ay qızlar, şərə düşmək istəmirsinizsə, qoymayın ki, paltarınız ərdin paltarı ilə bir yerdə olsun.
Əziz tamaşaçılarımız, bugünkü tədbirimizdə qonaqlarımız arasında Sirab kənd tam orta məktəbinin Azərbaycan dili və ədəbiyyat müəllimi Yadullah Mirzəyev də iştirak eləyir. Yadullah müəllim, sizi də ayrıca salamlayır və Yel çərşənbəniz mübarək olsun deyirik. Çox sağ olun, təşəkkür edirəm. Və biz hər ötən həftə, daha dəqiq desək, hər ötən çərşənbə xalqımızın ən qədim bayramlarından biri olan milli tarixi yaddaşımızın, milli mədəni irsimizin saxlanç yeri sayılə biləcək o müqəddəs Novruza yaxınlaşırıq. Təbiidir ki, Novruz bayramında hər həftə, yəni deyək ki, su çərşənbəsi, ot çərşənbəsi, yel və torpaq çərşənbəsi olmaqla, yəni bir-birindən adətənlər fərqləndiyi kimi, eyni zamanda bu adətənlər bölgəsəl olaraq da bir-birindən fərqlənə bilir. İstərdim belə söhbətimizə buradan körpü salaq Novruza. Bir çərşənbə qalmış, yer çərşənbəsi haqqında fikirləriniz bizim üçün, eyni zamanda tamaşaçılarımız üçün maraqlı olar. Salam verirəm hamınıza. Ulu babalarımızdan bizə miras qalan milli adət-ənələrimizdən biri Novruz bayramıdır ki, bu Novruzun ta qış dönəmindən Novruz bayramına qədər olan məsafəni götürsək, biz böyük çillə və kiçik çillələrdən keçirik. Böyük çillə 40 gün, kiçik çillə isə 20 gün davam edir. Xalq təqviminə görə kiçik çillə fevralın 19-unda öz yerini verir bozaya. Bu bozay adına uyğun olaraq bəzən sikinli, yağışlı, bəzən də günəşli olur. Ona görə bu bozayı el arasında həm də ağlar gülər ayda deyirlər. Və bu bozayda biz 4 çərşənbəni qarşılayıb yola salırıq. Bugün bu çərşənbələrdən üçüncüsü olan yel çərşənbəsini qarşılayırıq. Yel çərşənbəsi ilə bağlı adət-ənələrimiz olduqca çoxdur. Bu adətlərdən biri elə budur ki, qar gedəndən sonra yer üstündə çıxmış olan o bəzi çürüntülər, ağac qalıqları var ki, onları toplayıb, yığıb yandırırıq. Belə bir adətimiz, səhman yaradır. Səhman yaradır, bəli. Sonra yel çərşənbəsini xalq arasında həm də dədə-baba yolu və yaxud da ölü çərşənbə də adlandırırlar. Çünki bu, xüsusən də Naxçıvan bölgəsində aparılır. Daha çox qəbir sandıqları ziyarət edirlər. Hər kəs öz ölüsünü ziyarət edir, qəbirlərin ətrafını təmizləyirlər. Və bundan bərabər həm də evdə səliqə səhman yaradırlar. Bəzən müxtəlif fallara da rast gəlirik ki, o da xalqın inanc sistemindən qopub, bağrından qopub gələnə. Hə. Məsələn, cıdır falı var. Xüsusən Ordubad zonasında daha çox buna rast gəlirik. Bunu daha çox oğlanlar icra eləyir bu cıdır falını. Çünki at yarışı keçirirlər. Və bu at yarışı zamanı kənarda dayanmış qızlar özləri üçün bir at nişanlayırlar. Və hansı at birinci gələrsə, demək, o qızın ürəyində tutduğu arzu həmin il yerinə yetəcək deməkdir. Həm də... Yəni, seçdiyi at birinci gələrsə. Bəli, seçdiyi at nişanladığı, seçdiyi at birinci gələrsə, demək, həmin qızın arzusu bu il yerinə yetirəcək. Bu cür inanclarımız var. Bugün bizim üçün digər bayramlardan və digər illərdə keçirilmiş bayramlardan xüsusilə önəmlidir ki, bugün bütün Azərbaycan artıq bu bayramı qeyd eləyir. Çünki 44 günlük müharibə ərzində qələbə çalmağımız, itirilmiş Azərbaycan torpaqlarının hamısını geri qaytarmağımız buna imkan yaradır ki, biz bütün Azərbaycanda bugün bu bayramı qeyd eləyək. Xüsusən Şuşada, Xocalıda artıq bu bayram sevilə-sevilə qeyd olunur və orada da gür tonqallarımız yanır. Bu doğrudan da çox sevindirici bir haldır. Bizə bu gözəl bayramı, bu şəraiti yaradan birinci növbədə Ali Baş Komandanımıza öz minnətdarlığımızı bildirir ki və sonra vətən yolunda şəhid olmuş şəhidlərimizin qarşısında baş əyirik ki, bəli, onlara səbəb bu gün bütün Azərbaycanda biz bu bayramı qeyd edirik. Qazilərimizə şəfa diləyirik və bütün Azərbaycanı bu bayram münasibəti ilə təbrik edirəm. Həmişə xoş, xeyirli, bərəkətli günlər olsun. Ruzumuz bol olsun. Odumuz hərarətli olsun. Torpağımız bərəkətli olsun. Yelimiz hərarətli, həmişə əssin. Sizin də sözünüzün qüvvəti həqiqətən də 2020-ci ildə Qarabağ işğaldan azad olunanda bu təkcə bizim ərazi bütövlüyümüzün təmini deyildi.
Bu eyni zamanda bizim milli mədəniyyətimizin, milli tariximizin, xalq düşüncəmizin, eyni zamanda o ulularımızın niskilli ruhlarının xoşluğa, firavanlığa qovuşmağı deməkdir. Qoy elə bu çərşənbədə, bu Novruzda ən gözəl günlər yeryüzünün ən özəl, ən gözəl xalqının, yəni bizim Azərbaycanlıların olsun. Bir də təşəkkür edirik. Sağ olun, təşəkkür edirik. Bayramının da hər çərşənbəsinin öz gözəlliyi bax belə bir yerə yığışıb söhbətləşməyimizdir. Bilirsiniz ki, el çələncimizin tapmacaları da var. Gəlin tapmacalardan deyək, tapaq, əylənək. Birim mən deyim, hələ tapın görüm. Anası qaraca, qızı qıvrımca, oğlu qırmızıca, atması. Qızlar, bilmirsiniz ki? Bilmədim. Bəlkə biri tutu verəsən.
Elə bu açıq havada oturmuşuq, hərəsi bir şeyə işarətdir. Qızlar, bunun açması ay, günəş, od idi. İndi bir dənə də tapmaca siz deyin, görək biz tapa biləcəyik. Taxta təndir gələr xoşa, çörəyi bişirər qoşa. Açması? Aa, onun açmasını mən bilirəm. Onun açması qoz. Bir tapmacı da mən deyim, tapın görə tapa biləsiniz. Hər yanı taxta, yumrubəy otaqda. Qızlar açması? Açması fındıqdır. İndi bir dənə də tapmaca mən deyim, siz tapın. Atılır, düşür, oynayır, qazda qırmızı boyanır. Aa, bunun açması mən bilirəm. Bilmirsiniz ki, bəlkə ipucu verim tapasız. Bunun açması odur ki, o nədir ki, Xıdır bayramı mərasimində sazda qovrulur. Qovurğa. Bəli, qovurğadır. Birini də mən deyim, siz tapın. Ağ qəsrin içində köynəyi yaşıl yatıb. Açması? Onun açmasını mən bilirəm. Açması püstə. Birini də mən deyim, siz tapın. Özüm istəyir, rəngim al. Ağrı dərdim məndə sal. Kim bilər? Onun açmasını mən bilirəm. Açması tonqa. Birini də mən deyim, siz tapın. O yanı qaya, bu yanı qaya, içində sarı maya. Açması? Bu çilap asandı ki, yumurta. Birim də mən deyim, siz tapın. Papağı qara, köynəyi ağdır. Novruz süfrəsində təpədir, dağdır. Tapın görüm, nədir bu? Aa, bunu da mən bilirəm. Qızlar, bəlkə ipucu verim tapasız. O nədir ki, Novruz süfrəsinin şahı hesab olunur. Mən tapdım. Onun atması plovdur. Birini də mən deyim, siz tapın. Ağzı bağlı, üstü naxış. Ay paradı, üstü naxış. Tapın görək nədir? Bayramlarda olur, xonçalara qoyulur. Ha, bildim. Açması şəkər bura. Düzdür. Qızlar, belə gördüm ki, hamısını tapdınız. Birini də deyim, bunu tapın görək elə. O nədir ki, özü çalır, özü də oxuyur. Açması? Nə oldu? Bəs bayaqdan hamısını bilirdiniz. Yaxşı, sizsiz də. Qoyun buna da bir ipucu verim. Deyirlər ki, Azərbaycanda onun çayından ləzzətli çay yoxdur. Samavar. Bəli, samavar. Qızlar, Novruz bayramınız mübarək olsun. Novruzun gəlişi ilə hər bir arzunuz çin olsun. Arzum budur ki, çərşənbələrin hər biri sizə düşərli olsun. Bax bu küləkli, yerli çərşənbə də bütün dərdinizi, qəminizi küləklə sovrulub aparsın. Çərşənbəniz mübarək olsun. Dəydi saçlarıma bahar küləyi, nazəndə sevgilim yadıma düşdü. Hər əlin baxdına bir gözəl düşər. Sən də təkcə mənim yadıma düşdün, nazən də sevgilim yadıma düşdün. Sən də təkcə mənim adıma düşdün, nazən də sevgilim yadıma düşdün.
Songül, inanclara görə yel çərşənbəsi gecəsi söyüd ağacının altına gedib, niyyət edib və yel babanı çağırarlar. Əgər ki, yel baba səsini eşidib, əssə və söyüd ağaclarının budağını torpağa toxundursa, demək ki, niyyətin qəbul olub. Əhməd, bu çərşənbə axşamında süfrələrin şahı olan pilov süzlər, buğdaşı bişirlər, daha çox süfrəyə quru meyvələr, çərəzlər düzülər. Bir də bu çərşənbədə biraz böyüyən səmənin ortasına qırmızı lent vururlar. Doğrudur və artıq biz üçüncü çərşənbəni, yəni yel çərşənbəsini qeyd etdik və ata-babalarımızın dediyi kimi, yəni bu çərşənbədə artıq nə qədər qar yağsa, nə qədər soyuq olsa, belə deyək, qorxusu yoxdur. Çünki ata-babalarımız dediyi kimi üzü yaza gedir. Bəli, Əhməd, artıq su, od, yel çərşənbəsini yola verib torpaq çərşənbəsinə yaxınlaşırıq. Arzu eləyirik ki, sularınız axsın, odunuz yansın, yeliniz, küləyiniz əssin, torpağınız dirçəlsin. Qoy bu çərşənbəmiz elimizə, obamıza xeyir, bərəkət gətirsin. Amin. Biz də öz növbəmizdə bu sid gürəklə deyilən xeyir dualara, arzulara, niyyətlərə səmimi qəlblə qoşuluruq. Və Songül, artıq yazın gəlişi ilə havalar asta-asta, aram-aram isindikcə köçəri quşlar da geri qayıdır. Qoy bu köçəri quşlar öz gəlişi ilə yurdumuza, el obamıza, vətənimizə sülh, əminəmanlıq, firavanlıq gətirsin. Amin. Ailələrdə şöylələnən odlar, axan sular, əsən yellər hər birimizə xoşbəxtlik nəsib edəsin. Və beləliklə biz üçüncü çərşənbəni, yel çərşənbəsini qeyd etdik. Torpaq çərşənbəsində görüşmək ümidi ilə deyib sizdən ayrılırıq. Sağ olun, sağlıqla qalın. Yel çərşənbəniz mübarək. Hey.
söyler. Bu eydin oğlu yıl zidem hezale söyler. Bu eydin oğlu yıl zidem hezale söyler.